Bəs biz o şeytanı necə durduraq? Onu durdurmuruq, onu anlayırıq. Ona deyirik ki, bax, o şeytana deyirik ki, bax, mən səni gördüm, səni tanıdım. Tamam mı? Amma mən bu yolu seçirəm getməyi. O şeytan sənə deyir ki, bax, nə gözəl deyir, burada bir keçmiş vardı. Biz burada nə gözəl onunla oyalanırdıq, nə gözəl başqalarını günahlandırırdıq. Gəl yenə burada oyalanaq, gəl yenə burada başqalarını günahlandıraq. Sən yeter ki uzaqlaş, özündən uzaqlaş, varlığından uzaqlaş. Siz ona deyəcəksiniz ki, bax, səni mən gördüm, səninlə bir zamanlar oyalandıq, o keçmişdə, nə bilim, o acıların içində qıvrıldıq. Amma mən indi bu yolu seçirəm. Bu yolu getməyi seçirəm deyəcəksiniz. Məsələn, o səs eləyəcək yenə. Başka yere Çünkü Hayatı elində böyütməyək gözümüzdən. Bax, Quranda təbii ki azalır. Siz hər dəfəsində, bax, o şeytan gəldiyində onunla savaşmayın. Onunla savaşdığınızda o da sizə savaş açacaq. Siz ona deyin ki, bax, səni gördüm, səni tanıdım, tamam mı? Və bir də zihnin qorxuları da var orada. Deyin ki, bax, səni gördüm, səni tanıdım, amma mən bu yolu getməyi seçirəm bu səfər. O heç bir şey deməyəcək. O deməyəcək. O siz gördüyünüz yerdə qalmayacaq zaten. Sonra baxacaqsınız ki 1, 2, 3 artıq o şeytan sizə vəsvəsə vermir. Çünki onun işi nədir? Sənə qorxuları yükləmək, səni geri çəkmək, sənin enerjini aşağı salmaq. Sən orada qorxmayacaqsansa, enerjini aşağı salmayacaqsansa, o tələyə düşməyəcəksansa, o görəcək ki artıq onun işi orada yerimir. O iş görə bilmir orada. Orada durar mı? Durmayacaq. Axşamınız xeyir olsun, xoş gəldiniz. Zaten bakın siz de belə hiss etmişsiniz, sanki əvvəl başqa insan olmuşsunuz, indi tam başqa, sanki yuxuda olmuşum. Baxın, mən bir ay bundan öncəki insan belə deyiləm. Mən dünənki insan belə deyiləm. Çünki insan bir bilgi aldığında, bilgiyə açıq olduğunda ona bilgi axır. Tamam mı? Və sən bilgiyə açıq olarsansa, hər bilgi aldığında yenilənirsən. Akşam yatırsan, sabah yeniyə doğulursan. Ama ne zaman yeniye doğulursan, dünəni dünəndə bıraktığında, dünəni dünəndə bırakmadığında sen zaten dünəndə yaşayırsan, hiç bugününe gelmirsən. Enerjimizi düşürməmək necə bir şeydir? Əsəbləşməmək kimim? Ya da düşünməmək. Bakın, enerjiniz ne zaman aşağı düşmez? Fərqində olaraq anı yaşadığınızda. Anı yaşadığınızda enerjiniz düşmez aşağı. Ama siz andan çıktığınız her an enerjiniz aşağı düşür. Zihin, beden, ruh olarak burada sizsa frekansınız yükselir. Yok geçmişe gittiniz an içinde, orada takıldınız bir hadiseye, bitti yani. Enerjiniz aşağı düşür. Anı yaşayanda pis olmursuz. Siz anın içinde olmadığınızda pis olursunuz. Siz buradasınız ama zihninizde düşünceler var. O düşünceler hardadır? Burada değil. Bakın, bu an içinde gözünüzü yumun, sadece olarak nefesinize odaklanın, oturun. Bakın, bu anın içinde hiçbir şey yoktur. Ama senin beynine bir düşünce gelerse, o düşünce hardan geldiyse seni oraya aparır ve sen burada yok, orada olduğun için enerji düşür. Ama sen zihin, beden, ruh olarak buradasansa, orada değilsense enerjin yükselir. Elə bil zihnin de değil, ürəyimdə de. Size bile gelir. Size ile gelir. Zihne bir düşünce gelir, o düşünceye göre beden onun duygusuna gelir. Sizin misal için diyelim ki an içinde ürəyiniz sancır. O an içinde ürəyinizin sancmasının bir sebebi var. Ondan qabaq zihninizə bir düşünce gelip siz bir şeyi düşünmüşsünüz. Düşündükten sonra onun duygusuna girir beden. Sadece net bir qərar vermək lazımdır.
Baxın, hər an içimizdə bizi o həbsxana var, zehnin həbsxanası. Ora çəkib salmağa hazır olan bir mexanizma işləyir içimizdə. Tamam mı? Sən adım atıp o həbsxanadan çıxmaq istəyirsən, bu səni geri çəkir. Sən adım atıp çıxmaq istəyirsən, o səni geri çəkir. Ona göre de bunun fərqində olmaq durumundasan. Sənə bir qorxular gəldiğində, bir işe başlamaq istədiyində, bir qorxular gəldiğində anlamalısan, o qorxular sənin keçmişindən, bir yerlərdən gəlir. Yuxuda sakit değilsiniz çünkü yuxuda da siz yatmırsınız ki. Sizin zihniniz danışır, orada da danışır ve elə bir ki hayat içinde həll edə bilmədiyiniz, beyninizdə netləşdirə bilmədiyiniz nə varsa da bunlar hamısı sizin yuxularınıza yansıyır. Artıq fərqindəyim, çıxmışam amma qorxularım, narahatlıq. Kəlmələrinizdən bilirsiniz nə yazmısınız? Şahbazlı. Deyirsiniz ki, mən daha hələ hər şeyi həll etməmişəm. Orada bəli bir artıqlar var. Amma mən hər şeyi həll etdiyimi zənn etdiyim üçün başqa həll edəcəklərimi də görmürəm deyirsiniz. Baxın, yazdığınız cümlədə onu yazmışsınız. Amma fərqində deyilsiniz. Ona görə də kəlmələrdən şuuraltı kodlarını oxu. Seminarına qoşulmanızı tövsiyə edirəm hər kəsə. Baxın, artıq fərqindəyim, çıxmışam. Bitdi, bütün qapıları bağladınız. Bax, o kəlmələrlə. Bütün o yazdığınız cümlələrlə sifarişlərinizi verirsiniz. Deyirsiniz ki, mən hələ bu halımın içində qalmağa davam edirəm, bunu seçirəm. Bax, kəlmələr onu deyir, yazdığınız o cümlə onu deyir. Mən hələ bu halımı sürdürməyi seçirəm. Daha burada öyrənmədiklərim var. Bu hələ davam etsin bir sürə. Baxın, onu yazmışsınız, onu çağırırsınız həyatınıza. Bakın, fərqində olma yolundayım. Fərqindəyəm dediyinizdə, mən bilirəm dediyinizdə bütün qapıları bağlayırsınız. Halbuki sən neyi bilirsən? Mən neyi bilirəm? Hiçbir şey. Hiçbir şey. Bildiğimdən ötə başqa nələr var? İçinizden gelmirse məşğul olmayacaksınız. Çünkü o zaten sizin içinizden gelmeyen bir şey. Sadece olarak siz, mən bunu etmeye mecburam, bunu öğrenmeliyim, bu mənə lazımdır, bu mənə vacibdir. Tamam, bu kelimelerle öğrenmeye çalışırsınız. Mənim qəlbimə deyilənlərdən küsüb qaçıram. Ağa, həyat belə keçməz, neyləyim? Qəlbimə dəyənlərdən küsüb qaçıram. Çünkü sizin niye qəlbinizə deyirlər? Çünkü siz özünüz öz qəlbinizə dəyirsiniz. Çünkü siz sərhədlərinizi çəkə bilmirsiniz. Sərhədlərinizi çəkə bilmədiyiniz üçün də, özünüz özünüzü incitdiyiniz üçün də ətrafdan da bunu seyr edirsiniz. Her zaman hatırlayın, bizim bize etmediğimiz hiçbir şeyi bir başkası gelip bize etmez. Başkaları gelip bize bizim özümüze ettiğimizin benzerini edirlər. Sağ ol Məsədi. Məyus olmayacaksınız. Məyus olan tərəfiniz şeytan devrədədir. Baxın,
Çok sade bir şeyle izah edeyim size. Düşünün ki bir şirketiniz var ve çoklu işçileriniz var, yardımcılarınız var. Tamam mı? Bak şeytanınız size içinizdeki o karmalarınızı gösterir, travmalarınızı gösterir, yaralarınızı gösterir. Tamam mı? Bak bu şeytan sizin yardımcınız. Ondan sonra zihniniz var, asistanınız. Bu da sizin yardımcınız. Duygularınız var, size bir şeyleri hatırladır. Bu da sizin yardımcınız. Bildiniz necə? Elə bir ki, böyük bir şirkətin patronusuz, müdirisiz bunu idarə etməyi öyrənməlisiniz. Bu şirkət nədir? Bu şirkət də sizin bədəninizdir. Bak bunun içinde meleğin var mı? Var. Şeytanın var mı? Var. Nefsin var mı? Var. Egon var mı? Var. Kibrin var mı? Var. Bunların hamısını tanıyıp, bak o işçilerin hamısını tanıyıp, onların karakterini öğrenip, onları idare etmeyi öğrenmeyi durumundasınız. Tamam mı? Bakın bir daha size deyirəm, təkrarlayıram dostlar. Mən bir şeyi bildim dediğinizde bütün qapıları bağlayırsınız. Ondan sonra gelen bilgi qapılarını bağlayırsınız. Ona göre de bilme yolundayım, öğrenme yolundayım. Yani qapıları açık bırakın. Daha bilmediğimiz bir sürü şeyler var. Ona göre qapıları açık bırakın. Bildim deyip alanı bağlamayın, qapını bağlamayın. Fərqindəlik nədir? Fərqindəlik baxın, sadəcə olaraq diyelim ki, misal üçün sen bugün fərqində oldun ki, tamam mı? Bilirəm demək, diğer bilgi qapılarını bağlayır. Bak bu kelimədə oyandın, fərqində oldun ki, bu kəlmə bilgi qapılarını bağlayır. Ya da fərqində oldun ki, misal üçün anda qalmaq deyirlər ya. Əslində anda qalmaq nə deməkdir? Anın içində bir yerlərə takılıb qalmaq deməkdir. Bax burada da bu kəlmədə oyandın. İndi bax bu kəlmələrdə oyandıq. İyi, gözəl, hoş da bunlarla nə edəcəyik? Sən bu kəlmələr dilinə gəldiyində fərqində olacaqsan ki, mənim əslində şuur altında bu şeyi istəmirəm. Daha yeni bilgi almağa hazır deyirəm. Daha keçmişə takılıb qalmaq istəyən tərəflərim var. Bunları görüb buralarda oyanmalıyam. Bildiniz necə? Bir kəlmə diline geldiğinde hemen kelimeni dönüştürmək deyil. O kəlmə sənin şuur altındaki hər hansı bir inançdan gəlir, koddan gəlir. Baxın, kelimelərdə oyanmaq meselesi var. Onu həftənin 4-cü günü detaylı şəkildə izah edəcəm sizə. Ağızdan çıxan kelimeler şuur altınızdaki hansı inançlarınızdan gəlir. Kelimelerinizə, cümlələrinizə baxdığımız misal üçün, mən sizin dediklərinizin heç birinizi tanımıram. Sizin nə bilirəm həyatınızda nə var? Yazdığınız mesajlardan anlayıram. Şuur altınızdaki kodlarınızı ağzınızdan çıxan kelimelerden öğrenme yolundayım. Anlama yolundayım, tamam mı? Bir olumlu duygu gelirse hemen anda nəsə bir işarə gözləyirəm gəlir və mutlu oluram ki, düz anladım. Bakın bu ilk başlarda belə olur. Bir şeyleri anladığında sevineceksin. Anlamadığında üzüleceksin. Sonra göreceksin ki her şey vaktiyle açılır. Yani siz hazır olduğunuzda açılır. Ondan sonra sen bir şeylerde bir uyanış yaşadığında ne aşırı sevinmeyeceksen, uyanış yaşamadığında da üzülmeyeceksen. Sadece şükredeceksen her şeye, olana ve olmayana, açılana ve açılmayana, verilene ve verilmeyene. Fərqində olun, anda qalım. Anda qalma Şahbaz. Anda ol. Tamam mı? Anda olmak başka şey. Anda ol. Yani bak bu an burada durmur ki. Mən danışdığımda belə an gedir. Tamam mı? Bak bu anın içinde takılıp kalma. Anda ol. Bu anın içinde. Burada ol. Sonraki an gelende onun içinde. Yani o anla birlikte ah. Tamam mı? An aktığı yerde sen burada kalma. Bildiniz necə? An zaten zaman axır.
Tamam mı? Bu aktığı yerde sen burada takılıp kalma. Sen bununla beraber ah, yani her anın içinde ol. Ona göre anda kalmak değil, anda olmak faydalıdır. Ha, bak ne güzel. Kelimelere takılmak da balansı bozmak sayılmır mı? Değil Elçin. Anlamak durumundasan, senin şuur altında neler var? Kelimeler bunu sana söylüyor. Senin kulağına pıçıldayır kelimeler. Zaten sen kelimelere takılmırsan ki. Misal için diyelim ki bir kelimeni tez istifade edirsən. Düz. Bunu anladınsa niye istifade edirsən? Onun şuuraltı inancı sana açılır. O inançtan özgürleşirsən. Sonra bir baxırsan ki o kelimeden artık istifade etmirsən. O kəlmə getdi sənin həyatında. Necə ki hadisələrdə oyandığımızda hadisə həyatımızdan çıxmır. Kəlmələrdə də oyanıb onun fərqində olduğumuzda kəlmə də həyatımızdan çıxır. Bəs hərəkətli olmaq sevirəmsə, dayanmağı sevmirəmsə, bu da problemdir. Anı yaşayıram, axaram amma. Amma duran kimi sıxıntılar gəlir. Bu nədir, necə edim? Baxın, biz hərəkətli olduğumuzda madde dünyasında ne kadar çok hərəkətliyiksə, içsel olarak yani mənəvi tərəfimizə doğru o kadar hərəkətsizik. Meditasiyalar, dualar, ibadetler niye durarak edilir? Madde dünyasında dururuq ki içeriye doğru derinleşirik. Tamam mı? Sen maddi dünyasında ne kadar hareketlisense içeriye doğru o kadar yavaşsan. Ona göre bütün ibadetler durarak edilir. Ona göre insanlar saatlerle meditasiyalarda kalır, saatlerle inzivalara çekilirler. İçe doğru, mənəviyyata doğru, ruhsallığa doğru, içeridekiyle bağ kurmak için durmak durumundayıq. Tamam mı? Mən kimə düşünəndə o mənə zang edir. Ola bilər. 4 aydır devamlı dinlediğim halda bugün açıldı mənə. Qarşımdakının məndə yarattığı duyğunu. Heç cür anlaya bilmirdim. Şükürler olsun. Bakın demek istediğim budur. Demek istediğim, anlatmak istediğim budur. Sen dinleyeceksen. Beynin birden puzzle'ları toplayacak ve birden çok adi bir şeyde uyanacaksan yuxudan. Sualınız belki de düşür. Biriyle münasibətten başlayana kadar gelmeyini istemek. Gelende de istememek nedendir? Özünüzden soruşun. İçsel olarak ne hissedirsiniz o geldiğinde? Əslində siz orada heç onun gəlməyini istəmirsiniz bəri başdan. Sadece olarak içinizde bir boşluk var ve beyninizin de içinde orada yarattığınız bir insan modeli var. Ve geldiğinde baxırsınız ki, mənim beynimin içindeki modelimle bu hiç uygun gelmir. Hiç buradaki boşluğu da doldurmadı. Bakın, yaxşıdır ki siz bunu anlayırsınız. Ama bizim misal için o kadar dostlarımız var ki o münasibetin içinde münasibet hiçbir şekilde onları bəsləmir ve bəsləmediğinde anlamırlar, devam ettirirler. Ama siz anlayırsınız ki bu geldiğinde sizin hayatınızda hiçbir şey değişmir ve siz o kadar da xoşbəxt olmursunuz, huzurlu olmursunuz. Bizi özümüzle baş başa qalmaqdan alıqoyan nedir? Onunla yaxınlaşmaq istəmirik Elçin. Ona göre de siz karşınızdaki insanı zaten sevmirsiniz ki sadece olarak beyninizin içinde yarattığınız bir model var. Karşınızdaki insanın o olduğunu zannedirsiniz. Onunla bir gözlentileriniz var. O da gelende görürsünüz ki bu değilmiş. Asanlıkla güzelliğiyle olsun. Bəs benimdeki modelle rastlaşanda olduğunu bileceğim mi?
Yox, bilməyəcəksiniz. Siz həmişə beyninizdəki modeli axtaracaqsınız. Siz baxın, biz əslində nə istədiyimizi bilmədiyimiz üçün öncelikle nə istədiyimizə doğru çəkilirik. Sonra onunla bir şeylər yaşayırıq. Sonra da görürük ki, mən əslində bunu istəmirəmmiş. Ondan sonra onu buraxırsan. İnsan nə istemediğini bildiğinde nə istediğinde netləşebilir. Biz nə istemediğimizi bilmirik. Hayatında ne cür bir insan olmasını istəyirsansa ona dönüş, özün dönüş ona. Sen ona dönüştüğünde hayatında da sənə benzer biri olacak. Aşırıya giden yerlerini ortaya getir, merkezine gel. Hayatına gelen de o şekilde biri olacak. Neytralda biri olacak. Ve hiçbir sürtüşme yaşamayacaksınız o insanla. Ancaq müsbətə köklənmə, akışa təslim olmaq, güvənmək və akışa təslim olmaq. Baxır hansı formada dayanmaq. Baxır hansı formada dayanmaq. Siz biri var ki, heç bir şey etmədən dayanasınız, durasınız. Misal üçün yorulmuşsan, bezmirsən, heç bir şey etmək istəmirsən, heç bir fəaliyyət yox, sıfır. Heç bir yaradıcılıq yox, inkişaf yox, sıfır. Biri de var ki, şuurlu şekilde durmaq. Mən dururam, özümü hissediram, varlığımı hissediram, nəfəs aldığımı hissediram, ayaqlarımı yerə sağlam basıram, burada var olduğumu xatırlayıram. Mən bu şekilde durmaqdan danışıram. Yoxsa sen işdən, gücdən, hər şeydən əlini çək, gəl otur burada. Bir yaradıcılıq yox, bir fəaliyyət yox. Monoton bir həyat. Bu şekilde durmaqdan danışmıram. Olabilir, yoldaşınız beni dinleyir ama mənə qarşı agresifdir, dediklərinizi məntiqsiz qəbul edir. Çünkü bildiğiyle baxır, bildiğiyle baxan heç kimsə məni anlamaz. Sizin kimi insanlar dolup kəşfetmə nə vaxt özümə gələcəm. Asanlıqla, gözəlliklə olsun. Yeni gelen dostlar hoş geldiniz. Canlı yayını beğenen, paylaşan, takip eden, hediye veren herkese teşekkür ederim. Dostlar 4. gün şuur altı kodlarını kelimelerinden oku. Seminarımız var. Seminara qoşulmağı xatırlayın. Həyat yoldaşı agresivdirsə, küsəyən, kinli, mən neyi anlamalıyım? Həyat yoldaşınız agresivdirsə, bu sizin içinizdeki agresivliyi gösterir. Tamam mı? Ve bu arada ben bilmirəm, siz qadınsınız, yoxsa kişisiz. Hər halda qadınsınız deyə düşünürəm. Eğer ki sizin içiniz rahattırsa, hiçbir gerginliğiniz yoktursa, hiçbir narahatçılığınız yoktursa ve sizi burada bir şeyler saklayırsa doğru bilgiler alırsınız. O yanlışa geçen insanlar neden X tipli insanlardır? Yok, niye ki? Niye böyle düşündünüz? Seminerin qiyməti çox uyğundur dostlar. Yəni hər kəsin qoşula biləcəyi bir məbləğdir. Herkes her şey herkes zıddıyla imtihan olur diyebilirim. Doğru. Siz neytralda olmadığınız müddetçe zıddınızla karşılaşırsınız. Neytralda geldiğinizde neytralda olan birileriyle karşılaşırsınız. Allah'ın sevgisiyle kalbiniz mühürlenip şükürler olsun. Hakkını alabilmemek ne demektir?
Ana ilə, qadınla, dişi ilə, maddə ilə, dünya ilə barışıq olmamaq deməkdir. Almağa kibir etmək deməkdir. Qadını, dünyanı, maddəni aşağı görmək deməkdir. Mənim ırkçı insanlardan xoşum gəlmir. O zaman mən özüm də ırkçıyam şuur altında. Doğru. Siz de bir yerlerde bir şeyleri ayırırsınız. Misal üçün, belki de içimden bu geldi bunu demek. Belki de maddeni, dünyanı, mənəviyyatı ayırırsınız. Ruhsallığı daha üstün görürsünüz. Ya da ki özünüzü başkalarından ayırırsınız. Ay, mən inkişaf etmişəm, təkamül etmişəm, ruhsal yanlış yaşamışam. Bax, o hiçbir şeydən xəbəri yoxdur deyirsiniz. Eynən elə görürəm neçə vaxtdır mənəviyyata yönələndən bəri. Həyat sizə nə deyir? Həyat sizə deyir ki, balansa gəl deyir. Siz indi o bir uca getmişsiniz. Mən ayırmıram özümü, lakin maddiyyatı heç önəmsəmirəm. Eyni şeyləri yazan dostumuz sizsiz. Baxın, eyni şey. Eyni şey. Madde, dünya, maddiyat, bunların hamısı eyni enerjidir. Siz qadını, maddəni, dünyanı, dişini aşağı görürsünüz. Keçmişinizdə də barışıq deyilsiniz. Bədəninizi də qüsurlu görürsünüz. Ay, ölsək də qurtulsaq, çıxsaq, geçsək bu bədəndən deyə bir his var içinizdə. Qorxularınız da varmı? Bu da %100 var. Tesadüftürmü Sabina xanım? Sizi ilk dəfədir görürəm. Baxın, birini aşağı, birini yuxarı görmək balansı pozur. Balansa gələcəksiniz. Balansa gəlmədiyiniz müddətcə həyat sizi sıxışdıracaq. Balansa getirmək üçün. Tamam mı? Maddəni, dünyanı heçə sayıb, nəfsini heçə sayıb, tamam mı? Bunların hamısını bir kənara, ay, mənəviyyat, ruhsallıq, ne güzel uçmaq, qaçmaq. Ora yol buradan keçir, dünyadan keçir. Dünya ilə bağ qura bilməzsənsə, oranın qapısı açılmaz sənə. Ay, ne güzel, mən asıra səyahət edim, uçum, qaçım. Hadi ya. Oranın yolu buradan keçir, dünyadan keçir. Öncəliklə dünyanı qəbul edəcəksən. Maşın sürməyi öyrədən yoldaşım əslində mənə nəyi öyrədir? Maşın eril bir enerji. Maşın sizin həyat yolunuzdur. Maşın sürməyi öyrənirsinizsə, siz həyat yolunda sürətli irəliləməyi öyrənirsiniz. İçsel olaraq bunu yaşadığınız üçün, tamam mı? Həyat içində də onu edirsiniz. Yani daxildə nə varsa zahirədə o yansıyır. Siz nə edirsiniz? Baxın, mənəviyyata yönəlmişsiniz. Tamam mı? Anlamaya çalışırsınız. Yeni bilgiyə açılmışsınız. Burada irəliləyəcəksinizmi? Sürətlənəcəksiniz. Zahirdə nəyi seyredirsiniz? Zahirdə də onu başlamışsınız. Maşın bizim həyat yolumuzdur. Elə ki, bizi irəliyə doğru aparan bir araç. Bildiniz necə? Ona görə öyrənməyə çalışırsınız onu. Olabilir. Dünya ile tam da barışık değilsiniz. Ona göre orada çətinlik çəkirsiniz. Dünyanı qəbullanmağa gəlmişik. Bax, ruh zaten orada uçur, qaçır. Bədənə niye geldi? Bədənə niye geldi? Sənə bu araç verildi. Bunu istifadə etməyi, öyrənməyə gəlmişsən. Bu beden aracının içinde seni bura göndereni hatırlamaya gelmişsin. Sen bu bedenle barışmazsansa, maddeyle, dünya ile barışmazsansa, bu madde aleminde, tamam mı? Onu hatırlama şansın var mı? Zaten sen bununla barışık değilsen ki, bunun içindeki onu ne cür keşfedeceksin? Bununla barışma durumundasın. Seni zihnin koyar mı bu madde dünyasında onu keşfetmeye?
Zehnini tanımazsansa, onunla işbirliğinde olmazsansa, zihnin buna imkan verer mi? Dünyanı qəbullanmaq necə bir şeydir bilmirəm, bəlkə ondan asanlıqla, gözəlliklə açılsın. Oyanışı yaşayandan sonra, yəni şurada o hiçliyə gedib yenidən qayıtmaqdan sonra yenə ruhumuz istədiyim uçma qaçma olurmu? Təbii ki olur. Sen bak, bu dünyanı qəbullanandan sonra, bu beden aracını istifadə etmeyi öğrenenden sonra, sen bu beden aracında belə, bak burada madde dünyasında belə uçmağı, qaçmağı başarırsan. Tamam mı? Herkesin fantastik bir şeyler kimi, yok ne bileyim her şey olmaz dediği şeyleri sen bu madde dünyasında belə başarırsan yani. Sonra görürsən ki, sen əslində bunu qəbul etdikcə buna bağlı olmadığını da xatırlayırsan. Ama bunu qəbul etmədikcə buna bağlı olmadığın sənə xatırladılmaz. Ona görə də bunu qəbul etmək durumundasan. Xəstəliyim də sol tərəfdə olur, xroniki burun yumurtalıq və ancaq sol tərəfdə problemlər. Çünki maddə ilə, dünya ilə, keçmişlə, ana ilə, bədənlə barışıq deyilsiniz. Salam, axşamınız xeyir olsun, xoş gəldiniz. Psixoloji təsirlərə məruz qalıram. Necə bir psixoloji təsirdir bilmirəm ki. Mənə bilgi gəldi, qaşlarımın arasında duman hiss edirəm. Ola bilər, o sizə nə hiss etdirir? Axşamınız xeyir olsun, xoş gəldiniz. Niye özünü o kadar çok kırırsan ki birileri de gelip senin kalbini kırır? Niye özüne değer vermirsən ki birileri de sana bunu hissettirir? Şükürler olsun xoşbəxtliyin sirri. Teşekkürler. Sizin de varlığınıza şükürler olsun. Hatırlayın. Özünüzü hatırlayın. Varlığınızı hatırlayın. Hamı stabilləşsə nə olar görən? Hamı stabilləşməyəcək. Balans, bakın zaten balans olması için burada aydınlığın ve karanlığın eyni anda olması, yaxşının pisin eyni anda olması lazımdır. Ona göre dünyanın içinde herkes balansa gelmeyecek, herkes stabilləşməyəcək. Yine de bu dünyada, madde dünyasında yine yaxşılıq, yine pislik olacak. Ama sen bunları anladığında, bunları idrak ettiğinde, sen balansa geldiğinde, hayatın içinde balansı seyrettiğin için ve görünenin arkasını gördüğün, idrak ettiğin, anladığın için, senin içindeki savaş bittiği için, sen etrafta da savaşı seyretmeyeceksin. Herkes ay aman orası uçtu, burası dağıldı, müharibə geldi, ne bileyim zəlzələ oldu diye korkarken sen ayağını yere sağlam basacaksın. Bakın size hatırladım. Neçə il bundan qabaq, keçən il idi deyəsən. Yeni il qabağı bir təyyarə qəzası oldu. Oradaki bir adam vardı. Bilmirəm hatırlayırsınız mı onu? Herkes təşviş, heyecan. Adam sadece zikretti, oturdu orada. Ve sonra təyyarədən sağ çıxanların içinde vardı bu adam. Yine zikredirdi. Niye? Çünkü əmindi. Çünkü ölümün ölüm olmadığını idrak edir, bunu anlayır. Bildiniz necə? Siz de bunu anladığınızda, idrak ettiğinizde, emin olduğunuzda ayağınızı yere sağlam basacaksınız. Ve bütün alemde ne olursa da olsun bu sene təsir etmeyecek. Çünkü sen büyük planı görmeye başlayacaksın. Keçən il idi, yeni il qabağı idi, elə xatırlayıram. Ne edim ki insanlardan yaxşılıq görüm, özünə yaxşılıq edəcəksən. Çünkü senin sənə etdiğin insanlar sənə edirlər. Sen özünə yaxşılıq et ki insanlar da sənə yaxşılıq etsin.
Milliyyəti nə idi heç bilmirəm mən onun. Adam sadəcə zikr edirdi. Və oradakı o hostes qız əslində nəyi göstərdi bütün dünyaya? Qulumun zənni üzərinəyəm deyir. Dəyərinizi biləcəksiniz. Özünüzə dəyər verəcəksiniz. Öncə hər zaman sən, tamam mı? Öncə sən, sonra başqaları. Özümüzü daxildən sevmədiyimiz üçün yaşayırıq pislikləri. Çünki mənim buna etmədiyimi kənardan kimsə gəlib buna etməz. Mən bunu edirəm, sonra da kənardan biriləri gəlib mənim mənə etdiyimi edir. Yanmaqdan qorxurdu, yanaraq öldü. Niyə dəyişə bilmirsiniz? Çünki fərqində deyilsiniz. Əslində bir qapı açılıb, buradasınız. Bu canlı yayın hər kəsin qarşısına çıxır mı? Çıxmaz. Buradasınız. Qapı demək ki açılıb. Sadəcə olaraq biraz fərqində olub baxmaq durumundasınız. Özümü sevirəm, yaxınım məni egoist bilir. Özünün egoist tərəfini görür sizdə. Ay, möhtəşəmdir bu şəkildə həyatı yaşamaq. Düşünün ki qarşıdakı gəlib sizə orada bir şeylər deyir, olumsuz bir şeylər yazır. Siz sadəcə olaraq baxırsınız belə, seyr edirsiniz. Əslində onun özünün haqqında bir sürü bilgi verir sizə. Baxın, bir insan bir başqası haqqında sizə heç bir bilgi verə bilməz. Bir insan bir başqası haqqında danışdığında onda özündəki nələr varsa onları seyr edir, danışır. Tamam mı? Bu qarşıdakini günahlandırmaq da axı deyil. Deyil. Baxın, nə zaman bu qarşıdakini günahlandırmaq olar? Əgər ki, bir insan gəlib mənə egoist deyir, mən orada duyğuya girirəmsə, o məndə duyğu dəyişikliyi yaradırsa, mən dönüb özümə baxacağam. Mən niyə duyğuya girdim? Mən niyə özümü narahat hiss etdim? Yox, əgər bir insan gəlib mənə egoist deyirsə, mən ona sadəcə olaraq təşəkkür edirəm deyib onu yola salıramsa, tamam mı? Orada heç bir duyğuya girmirəmsə, demək ki, o egoist kəlməsi onun özünə aiddir, mən bunu idrak edirəm. Onu da sadəcə olaraq təşəkkür edib yola salıram. Bitdi. Amma bir insan gəlib mənə bir şey deyirsə, mən orada özümü dəyərsiz, yetərsiz, nə bilim, mən özümü göstərə bilmədim, məni tanımadı, özümü isbat etmə ehtiyacı hiss edirəmsə, tamam mı? Bu səfər demək ki, mən dönüb özümə baxmalıyam. Niyə bunu etmə ehtiyacı hiss edirəm? Bizi yansıdır. Pul problemi nədəndir? Bir çox şeydən. Pul probleminin kökündə o qədər çox kodlar var ki. Mən də sizə təşəkkür edirəm. İstəsək də özümüzdən çıxa bilmərik. Baxın, bu bilinci gəlmək üçün mərkəzinizə gəlməlisiniz. Mərkəzinizdə zaten bu bilincdə olursunuz. Mərkəzinizə gəlmək üçün də, baxın, bunu adım-adım deyirəm sizə. Mərkəzinizə gəlmək üçün də keçmişdən özgürləşmə durumundasınız. Amma sən gəlmirsən burada, ay falan kəs mənə falan vaxt falan şey etdi. Mən də burada sənə deyirəm ki, bax, sən bugün burada, sənin sənə etdiyini hər kəs sənə edir. Demək ki, sənin keçmişində də sənin sənə etdiyini hər kəs sənə edib. Halallaş, bırax. Ne tutmuşsuz keçmişdən? Ne var orada yani? Hədsiz dərəcədə yalnızlıqdan zövq alıram dediğiniz yerlərdə duracaqsınız. Siz indi danışanda mən Allah'tan bir şey istedim, bedenim titredi. Niye? Artık bu sizinle bağlıdır. Ne hissettiniz, ne istədiniz, ne dilədiniz? Dəyişmək üçün necə fərqində olmalıyam? Öncelikle ətraf deyə bir şeyin olmadığını idrak etməlisiniz. Ətraf deyə bir şey yoxdur. Ətraf dediğin sənin güzgüdə gördüyün yansıma, səndən yansıyır.
Xəyanət görəndə susuruq, niyə belə? Nə etməlisiniz? Susmayıb. Susmayıb nə etməyi düşünürsünüz misal üçün? Çünki qəbul etmirik bizə olanları, ona görə keçmişi buraxa bilmirik. Baxın dostlar, deyirsiniz ki, qəbul etmirik bizə olanları. Bugün yaşadığın bütün hallar, sənə qarşı edilən haqsızlıq, ədalətsizlik, dəyərsiz hiss etdin, sevilmədiyini zənn etdin. Bunların hamısı sənin sənə etdiklərindir. Baxın, bu bilgi hamınızda açıldı mı? Açıldı mı bu bilgi hamınızda? Bugün burada, bugün nə yaşamısansa yaşamısan, bunların hamısı sənin özünün özünə etdiklərindir. Sən özün özünə edirsən, qarşı tərəfdə gəlib sənin sənə etdiyini sənə edir. Sənin sənə etdiklərin də ən çox. Tamam mı? Sənin sənə etdiklərin də ən çox. Misal üçün, sən özündən razı deyilsən, bədənindən razı deyilsən, fiziyindən razı deyilsən, kilondan razı deyilsən. Bir başqası da gəlib sənə bunu göstərir. Sənə deyir ki, ay yenə kilo almışsan. Keşke biraz arıqlasaydın. Keşke bu paltarı giyməsəydin. Keşke saçını belə etməsəydin. Sən də nə edirsən orada? Dəyərsiz, yetərsiz hiss etmirsənmi? Edirsən. Qarşıdakına o rolu kim verdi? Sən verdin. O sənin iç səsin olaraq danışdı. Halbuki onların hamısı sənin özünün özün haqda düşündüklərindir. Düşünmürsünüzmü? Düşünürsünüz. İndi bax, qarşıdakı insanın sənə dediyi hansı kəlməni sən özün özünə demirsən? Sənə nə deməyəsən gərək, sadəcə olaraq, ha tamam, okey, teşekkür edirəm. Bitti yani. Orada yenə də deyirəm, duyğuya girirsansa, özünü dəyərsiz, yetərsiz hiss edirsansa, bir şeylər ispat etmə, subut etmə çabasına girirsansa, dönüb özünə baxacaqsan, harda mən bunu özümə edirəm. Niyə mən öz fiziyimdən, öz bədənimdən, öz görünüşümdən əmin deyiləm? Nəyi bəyənmirəm? Kimin yaratdığını bəyənmirəm. Hərdən coşdurursunuz mənim. Mən birinə eybəcərləşmirsən deyirəmsə, özünə deyirsən. Çünki sən onda onu görürsən. Baxın, oradaki dostumuz da məndə agresivlik gördü. Halbuki mən bir şeyləri izah etmək üçün bir çabaya girdim. Coşundu daha faydalı. Ha, siz ona görə məni qəsdli şəkildə coşdurursunuz, eləmi? Yaxşı. Ha, siz yalnızlığa çekilmişsizsə, baxın, bunun iki səbəbi olur. İnsan yalnızlığa çekilmənin. Biri var ki, siz o anda yaşadığınız bir hal var. Ətrafdan, insanlardan o qədər olumsuz bir şeylər görmüşsünüz ki və özdə sərhədlərinizi çəkə bilmirsiniz deyə. Deyirsiniz ki, insanlar mənə zərər verməsinlər. Mən yaxşısı budur, bunlardan uzaqlaşım və çəkilirsiniz yalnızlığa. İkinci bir halda necə olur yalnızlığa çəkilirsiniz? Bir fərqindəlik yaşayırsınız. Tamam mı? Özünüz özünüzlə yalnız qalıb özünüz özünüzlə bağ qurmağa çalışırsınız. Belə olanda da yalnızlığa çəkilirsiniz. Birinci sənə faydalıdırmı? Əslində deyil, amma onun içindən keçərək bura gələcəksən. Necə ki, bayaq sizə dedim, dünyanın içindən keçərək ruhsallığa, mənəviyyata gedə bilirsiniz. Buranı qəbul etmədən oranın qapısı açılmır sizə. Çünki ora gedən yol buradan keçir, dünyadan keçir. Travmalarımızı ən tez necə şəfa edə bilərik? Önceliklə ən tez necə şəfa edə bilərik düşüncəsini buraxaraq edə bilərsiniz.
Coşmak balansı bozmak mı? Balansı bozmak için. Əslində sakin, ha tamam alan alsın, almayan almasın deyə izah etməkdə fayda var. Mən bəzən görürsünüz ki, orada aşırıya gedirəm. Çünki bir şeylər verməyə çalışıram axı. Ola bilər, yalnızlığı onun üçün çəkilirik biz. Mesela insanlar inzivaya çekilir. Niye çekilir? Günlərlə heç kəsi görmürlər, heç kəslə danışmırlar, heç kəslə ünsiyyət saxlamırlar. Niyə? Özləri ilə bağ qura bilmək üçün. Bir də var ki, o depressiv yalnızlıq. Bu canlı başqa hansı platformada gedir? Bir də başqa bir platforma var, orada gedir. Sadəcə olaraq burada başqa platformaların adını çəkən kimi sistem nə edir? Qısıtlama verir canlıya. Ona görə başqa platformaların adını çəkmirəm. Kökəlməyin qarşısını siz qorxularınızdan özgürləşərək ala bilirsiniz. Amma bu gözəl aşırıya getməkdir. Valla bilmirəm. Diğer platformada canlı yayın kayıtları da var. Bir sürü video var. 160'a yakın video var diğer platformada. Çok yersiniz çünkü acılığınız başka yerdedir. Siz bedeni doyurmağa çalışırsınız, o da doymursunuz. Bəzi yaşam koçları deyir ki, bəzi bilgilərin karması var, verə bilmərik. Bu nə deməkdir? Hansı bilgilərdir? Misal üçün, bir tələb olmadığında bilgi verməyin karması var təbii ki də. Mesela qarşı tərəfin bir tələbi yoxdur. Sən ona bilgi verməyə çalışırsan, o qaçmağa çalışır. Sən o zaman bilgi verməyəcəksən ona. Onun karması var. Orada da var Ayten Hanım. Ha, özel yolcu, doğru. O kanalda da var. Okudum, işaret ettim. İnsan niye kökəlmir? Alabilmediğinde kökəlmir ve kökələ bilmeyen dostlarımızın da üzerinde aşırı çok baskı olur. Bunu da kaydına paylaşacaksınız. Paylaşabilirim aslında. Kökəlirsinizsə qorxularınız var. Mənə özelden yazın Ayten Hanım. Səhifələrin linkini paylaşım sizinlə. Mən də sizə teşekkür ederim. Elçin, bu arada sende çok güzel açılımlar olur. Tebrik ederim. Hal-hazırda orada getmir bu canlı yayın. Bir tek buradadır. Başka platformada yoktu. Başka platformada sabahlar açıram. Bəzən görürsünüz ikisinde de eyni vaxtda açıram. Ama bugün tek burada açtım. Sabahda tek o bir platformada açmıştım. Bir qohumun borc döngüsündədir. Əlinə hər zaman normal gəlir müəyyən vaxtdan sonra ondan istifadə edən insanlar çıxır qarşısına. Onlara pul verir, sonra borca düşür. Bu sizi niyə maraqlandırır, Aynur? Şükürler olsun, şifa olsun Elçin. Anladım sizi. Tamam da yakın qohumunuzda, o qohumunuzun bir tələbi var mı? Niye onun hakkında bir bilgi almak isteyirsiniz? Niye bunu seçirsiniz? Onun özünün tələbi olmazsa hiçbir şey etmək olmaz onun için. Ziyan sonra da sizlere değir. Niye onun ziyanı sizlere değir? Çünkü sərhəddinizi çəkməmisiniz.
Baxın, düşüncələri necə dəyişə bilərik? Biraz da bundan danışın. Düşüncələri fərqində olaraq dəyişə bilirik. Misal üçün, mənim hər hansı bir olumsuz düşüncəm varsa, baxın, Özə Yolcu çox gözəl bir cavab verdi. Düşüncələri izləyərək. Öncəliklə fərqində olmalıyam məndə olan bir düşüncənin. Sonra o düşüncə ilə davam etmək istəyirəmmi, istəmirəmmi, bunu seçim edirəm. Davam etmək istəyirəmsə davam edirəm, etmək istəmirəmsə dəyişirəm. Necə izləyəcəksiniz düşüncələrinizi? Sadəcə oturacaqsınız, zehninizə gələn düşüncələri izləyəcəksiniz. Siz zaten oturub nəfəsinizə odaqlandığınızda zehninizə o düşüncələr gəlməyə başlayacaq. Onlardan qaçışımız yoxdur. Onları izləyəcəksiniz və yadınıza saxlayacaqsınız. Mən bunları düşünürəmsə bunları yaradacağam. Bunun bilgisi ilə xatırlayacaqsınız. Negatif fikirlər gəlirsə bunların hamısı keçmişdən gəlir. O zaman keçmişdə olan travmalarınız, oradakı karmalarınız üzərinə işləyəcəksiniz, onları təmizləyəcəksiniz. Baxın, çox sadə bir şey. Deyək ki, sən bugünə kimi özünü dəyərsiz hiss edirsən. Və hər kəs də sənə bunu hiss etdirir. Hər kəs də sənə bunu göstərir. Hər kəs sənə niyə bunu göstərir? Çünki sən zaten özünü dəyərsiz hiss edirsən. Və hər kəs də gəlib sənə sənin dəyərsiz olduğunu göstərir, sübut edir. Bu düşüncə sənə lazımdırmı? Lazım deyil. Tamam mı? Bunun səndə olmaması üçün sən nə etməlisən? Hansı addımları atmalısan? Öncəliklə özünə dəyər verməyə başlamalısan. Özünə dəyəri hardan başlayacaqsan verməyə? Yox dediyin, hə dediyin yerlərə baxacaqsın. Sən başqalarına hə dediyində özünə harda yox deyirsən, özünü dəyərsizləşdirirsən. Ya da baxacaqsan ki, mən həyatımın mərkəzinə kimləri qoyub, özüm ikinci, üçüncü planlara atmışam. Buna baxacaqsan. Buna baxdıqca görəcəksən, idrak edəcəksən, ondan sonra nə edəcəksən? Dəyişəcəksən. Düşüncələrin dəyişdikcə də həyatın dəyişəcək. Sonra bir baxacaqsan ki, sən özünə dəyər verməyə başlamısan. Sənin rəfiqələrin, dostların, bunlar sənin həyatından bir-bir çəkilib getməyə başladılar. Niyə bunlar çəkilib gedir? Çünki onlar sənin zaten ehtiyacını qarşılayırdı. Sənə dəyərsiz hiss etdirən dostlarındır. Onlar gedəcəklər ki, orada bir boşluq yaranacaq ki, sənə dəyərli hiss etdirən biriləri sənin həyatına gəlsin. Tamam mı? Uşaqlarımı qoymuşam, özüm yoxam, mən ölmüşəm, ruhum yorğundur. Nə edəcəksiniz? Bundan sonraki həyatınızda, həyatınızın mərkəzinə özünüzü qoyacaqsınız və uşaqlarınızın da xatırlayacaqsınız ki, onların bir sahibi var, onları da sahibinə təslim edəcəksiniz. Bunlar həkimlik deyil ki. Boyun ağrılarım var, ayaq ağrılarım olur. Niyə bilmirəm, hansı həkimə gedim. Bunlar həkimlik deyil ki. Tək olanda gündüzləri qorxursunuzsa, uşaqlıqda yaşadığınız bir travmanız var, onun təmizlənməsi lazım. Özünüz öz üzərinizdə işləməlisiniz dostlar. Yəni bu, nə bilim, biri gəlib sizə bir tilsim edəsi deyil, sizə bir dönüşüm yaransın. Siz özünüz öz üzərinizdə işləyəcəksiniz, fərqindəyinizi artıracaqsınız. Sonra da tələb edəcəksiniz, sizin üçün ən uyğun olan insan önünüzə gələcək. Tamam mı? Sizin bir şeye niyetiniz olduğunda zaten sistem sizin o ihtiyacınızı qarşılayacaq insanları sizin önünüzə gətirir.
Ayten xanım, mən sizi xatırlamıram. Hansı xanımsınız? Bu sizin, baxın, seanslar dönüşüm yaradır mı? Yaradır. Amma özünüz öz üzərinizdə də işləməlisiniz. Bu sualınızın cavabını sizə dəfələrlə vermişəm, Melani. Almaq istəmir. Çünki çox net xatırlayıram bu xanımı. Bu sualın cavabını çox vermişəm. Çünki bax, o xanıma çox vermişəm özdən. Onun alacağı dərsin sizin hiss etdiyiniz duyğu ilə nə əlaqəsi? Sizin düşüncənizlə nə əlaqəsi? Məhdudiyyətli insan görəndə qəlbə hisslər keçirdirəm. Bu mənə nə deyir? Siz də içəridə özünüzü bir yerlərdə qısıtlayırsınız. Onun mesajını verir. Duyğu, düşüncə olaraq. Biz baxdığımız, gördüyümüz hər yerdə, duyğuya girdiyimiz hər alanda özümüzü görürük. Bunu qəbul etsəydi, etməsəydi. Qorxular varsa keçmiş var. Keçmişdən özgürləşib bugünə gəlmək durumundasınız. Zaten Rüya xanım, sizin bayaqki verdiğiniz suallarda da sol tərəflə bağlı bir probleminiz var. O tərəfə doğru getmək istəmirsiniz, baxmaq istəmirsiniz. Ona görə də diğer tərəfə böyüdürsünüz. Bugünə gəlməlisiniz. Keçmişdən özgürləşib bugünə gəlməlisiniz. Çünki keçmiş varsa qorxular var. Qorxular bugünə aid olan bir şey deyil. Dostlar, baxın, çox sıxıntılarınız varsa, gərginlikləriniz varsa, idrakla özünə dön bir çalışma başlamışıq dostlarla. Çox uyğun qiymətə fərdi seans edirik. Tamam mı? Sadəcə olaraq burada fərq nədədir? Fayda rəhbərini siz seçmirsiniz. 12 fayda rəhbərin arasından biri sizin üçün püşk atılaraq seçilir. Tamam mı? Bu festivaldan istifadə edin dostlar. İdrakla özünə dön şəfa festivalından istifadə edin. Qiymət çox uyğundur. Problemlərinizi görə bilmirsinizsə, özünüz həll edə bilmirsinizsə, yardım almalısınız yəni. Bildiniz necə? Çünki bunlar siz görmədikcə, idrak etmədikcə həyatınızda davam edəcək. Və davam etdikcə də biri var ki, olduğu kimi davam edir, olduğu kimi də davam etmir, get-gedə böyüyür. Və sonra siz onları həzm edə bilməyəcək hala gəlirsiniz. Birinə niyə kömək etmək ehtiyacı hiss edirsiniz ki?
Belə dostlar, bugünlük de bu kadar olsun. Saat 11'e kalın. Geceniz hayra kalsın. Canlı yayını beğenen, paylaşan, takip eden, hediye veren herkese teşekkür ederim. Görüşerik yine. Hələlik.